Şəkidə yeni salınan yaşıllıqlara səllim malqara ziyan vurub. 24 baş iri buynuzlu heyvanın Çələbixan qəsəbə sakinlərinə aid olduğu müəyyən edilib. Şəki şəhər rayon polis şöbəsi tərəfindən nəqliyyat üçün təhlükə törədən, yaşıllığa ziyan vuran heyvanları səllim buraxdıqları üçün malqara sahibləri barəsində inzibati tədbir görülüb. Növbəti otarıb, qoyub çayların qıranda, kit çayının qıranda, gəlib çörək yeyək ki, maldır da getməz, suyun üstündə. Mal da o bir vaxt qaydı, bu da biraz gec gəlibdir. Gələndə görüb ki, mal yox. Sahibkarlara bildirirəm ki, yəni sahələrə mal bıraxılmasın. Yəni o yaşıllıqları, ta indi mal hörüşdə otlayır, hörüş deyirik də biz. Hörüşdə mal otlayır. Amma ta indi əlbəttə şəhərə gələn mən şəxsən tərəfdarı deyiləm. Təkcə bu il ərzində səllim heyvanlar ondan çox yol nəqliyyat hadisəsinə səbəb olub. Əgər mallar sahibli olsaydılar, belə hallar olmazdı. Yəni, o yolda mal keçidləri var, qanuni olaraq var, amma malı nəzarət eləyən yoxdur. Mal çıxıbdır, gedib ağaca vurmuşuq maşınları, çox olub elə. Nəzarət eləməlidir, da yəni? Bə, əlbəttə ki. Mal yəhəsi də məsuliyyət daşımalıdır, da bu qanunu qoyanda elə qoymalıdır ki, bu malı mən getdim, 90-lıq yoldur deyək, bura indi 60-dır. 90-lıq yoldur, 90-lıq yoldur maldır, resk çıxır qabağımı, normal yəni. Vururam, məndən çıxır, gündüz vaxtıdır, məndən çıxır. Şəki polisi bu cür halların qarşısını almaq üçün gücləndirilmiş iş aparır. Bu hallara yol verilməsi ilə əlaqədar yol nəqliyyat hadisəsi baş verərsə, başqa bir şəxsə maddi zərər vurulması və ya kiminsə yüngül dərəcəli xəsarət alması ilə nəticələnərsə, artıq 80 manatdan 100 manata dək məbləğdə malqara sahiblərinə inzibati məsuliyyət nəzərdə tutulur. Bundan əlavə, şəhər ərazisində malqaranın nəzarətsiz buraxılması ilə əlaqədar İctimai Təhlükəsizlik Bölməsinin əməkdaşları tərəfindən belə hallar rast gəlindikdə artıq malqara sahiblərinə 200 manat məbləğində cərimə olunurlar. Xatırladaq ki, əgər mal sahibləri növbəti dəfədə heyvanlarını sahibsiz buraxarsa, bunun cəriməsi bir neçə dəfə artıq olacaq. Əgər səllim buraxılmış heyvan hər hansı hadisəyə səbəb olarsa, bu zaman daha sərt cəza tədbirləri görüləcək. Gülşən Aslanova, Məmməd Məmmədov, Raqib Cəfərov, Şəki.